Nizami rayon məhkəməsi bloger Mehman Hüseynovun azad edilməsi tələbi ilə aksiya keçirdiklərinə görə saxlanılan 8 ictimai fəal haqqında hökm çıxarıb. Hakim Mətanət Hacıyevanın sədrliyi ilə keçirilən prosesdə Səxavət Nəbiyev 20, Nurlan Qəhrəmanlı, Elimxan Ağayev 21, Əfqan Sadıqov 22 sutka inzibati cəza alıblar. Bundan başqa Mətanət Mahmurzəyeva, Pərvin Abuşova 300 manat, Fərid Abdinov 400 manat cərimə olunublar. Hakim Babək Qasımovun sədrliyi etdiyi iclasda Fatimə Mövlami 300 manat cərimə edilib. Aksiya yanvarın 3-də Bakının Neftçilər metro stansiyasının çıxışında keçirilib. Aksiya iştirakçılarından 20 nəfəri yaxını polis tərəfindən saxlanılsa da, onların bir hissəsi sərbəst buraxılıb. Heç orada da tutulmamışam, yəni mən aksiyada tutulmadım. Sadəcə biz açıqlama alarkən bizi qəflətən hücum çəkdi polislər, oradan dartıb saldılar, yəni bir çox şahidlər də var ki, saldılar 24-cü polis şöbəsinə. Yəni 300 manat cərimə kəsiblər, mən bundan razı deyiləm, apellyasiyaya müraciət eləyəcəm. Orada da qeyd elədim ki, yəni qəbul eləmirəm, mənə qoyulan ittihamları qəbul eləmirəm. Qəbanı ziyarət elədiyimə görə 500 manat verdilər, sonra 300 manat daha. Yəni mən bunları ödəyə bilməyəcəm. Ümumiyyətlə ödəmək fikrində deyiləm, çünki niyə görə ödəməliyəm, haqq ədalət tələb elədiyimə görə, mənim belə bir fikrim yoxdur, ödəməyəcəm, hava yerə yazdılar. 300 manat cərimə təyin elədi. Təbii ki, bundan apellyasiya şikayəti verəcəm. Çünki haqsız yerə məni həbs eləyib gətirmişdilər bura. Yəni, mən özümü təqsirli bilmirəm. Dünən də qeyd elədim. Yəni, mən əgər biz bunların dediyi ilədirsə, əgər biz müstəqil, azad, demokratik ölkədə yaşayırsa, təbii ki, bu belə deyil. Belə olsaydı, məni həbs eləyib bura gətirməzdilər. Yaşasaydıq, yəni bu olmayacaqdı belə bir. Mən heç bir günahım yox idi. Mən özümü günahkar bilmirəm, dünən də qeyd elədim. Mən özümü günahkar bilmirəm. Hətta imza eləməkdə imtina elədim. Mən polis idarəsində imza eləməkdə imtina elədim ki, mən bu maddə ilə 513.2 maddəsi ilə özümü günahkar bilmirəm. Bugün yanvarın 4-də bir saylı Bakı İstintaq Təcridxanasında 10-cu gündür acılıq edən bloger Mehman Hüseynovla görüşündən sonra vəkil Şəhla Hümbətova açıqlama verib və bildirib ki, Mehman Hüseynov acılıq aksiyasını dayandırmayacaq. Mehman Hüseynovla görüşdük. Səhhəti nisbətən əvvəlki vəziyyətdən baxanda nisbətən daha yaxşıdır, amma yenə də çox zəifdir. Orqanizmə çox zəifliyibdir, çünki hələ də ac qalır, yəni aclığı davam edir. Lakin başlayıb su içməyə, yəni azad su içir, həm deməli, qardaşının, həm həkimin təqibindən həkim də izah edir ki, müddətiz içmək lazımdır. Buna görə ana su içir, amma yemək yemir. Bilirsiniz ki, ayın 30-unda vəziyyəti çox keskin pisləşmişdir. Biz gəzirdən, deməli, ruhunu itirmişdi. Təcridxanaya, deməli, həkimlər gəlibdir, bir yardımcı çağırı var və onda həkim müayinə edib. Bildirib ki, təcili əməliyyat olunmalıdır. Mehmanın ayağında problem var damarlarla bağlı. Ona görə damarlar partlayıb. Məsələ görə əməliyyat ediblər ki, təcili əməliyyat var. İndi həkim nəzarətində. Yəni, hər gün həkim yoxluyur. Çox zəifdir, üçün çox bir halı yoxdur. Dediyim kimi, zəifdir, elə səhətinlə bağlı danışırdım. Yəni ki, çox nəsə ciddi şey. Amma dedi ki, mən dayandırmayacağım, davam eləyəcəm, mənim mübarizəm budur. Mövqeyində qalır. Almaniya Bundestagındakı bütün partiya qruplarını təmsil edən yüzlərlə millət vəkilinin şəxsi məlumatları hakerlər tərəfindən internetdə dərc edilib. RBB Teleradio şirkətinə istinadla xəbər verir ki, millət vəkillərinin şəxsi telefon nömrələri, ünvanları, bəzilərinə aid maliyyə sənədləri və yaxınlarına yazılan məktublarla yanaşı partiya qurultaylarında iştirak etmək barədə ərizələri, qurultay iştirakçılarının siyahıları kimi sənədlər də ictimaiyyətin ixtiyarına verilib.